sizləri Şəmkirdən salamlayıram. Şəmkir çay yurdumun ilkin əzəli, burada qələm çalmış təbiyyət əli. Bugün təkcə biz yox, dünya ulduzları da Şəmkirdədirlər. Bu sadəcə sıradan bir turnir deyil. Şahmat elə bir oyundur ki, qalib ən güclü olacaq. Bu qar kimi insanların xatirəsini, yeni istedadları dəstəkləyir ki, onlar gələcəkdə bizdən də çox Azərbaycan bayrağını qaldıra biləcək. Şəmkir Chess hər il ənənəvi olaraq Şəmkirdə keçiriləcək. Şəmkir çayı.